Salam mələkim, bugün Sabunçu bazarındayıq. Soyuq bazarında, quş bazarında. Qardaş, bunların qiymətləri neçədir bura malan? Kütün ələ versin. Allah yaxşı, buramadılar, alsan ayaqlardır. İstidən oturublar yerə. Geçək deyək quşlar. Burada yaxşı bəçələr var. Daha neçədir bunlar? 6 manata. Bir dənə də... Bax, kübiray var, kümüşü. Ha, bu neçədir? 25 manat. 25 manat normaldir. Keçən il bunların kütün 110 manata almaq olurdu. Bu il qiymət normaldir. Artıma görə hamısı ucuzdur. Burada da tavuklar var, koruzlar var, ördəklər var, lal ördəklər var. Kız, bu lal ördəklər neçədir? 10 manat, koruzları 16 manat. Alırdı. Burada da bir tane heyratı var. Qalandı. Sultan toyuğu deyirlər, Türkan toyuğu deyirlər. Bak, boynu tüksüzlərdən var burada da yenə. Burama koruzu, 40 manat. Ayağı zadı tüklü. Cabı koruzdur. 40 manat adı. Burama fərələrdir. Bax, hal-hazırda burada. Daha bunlar neçədir? 20 manat. Bir dənəsi 20 manat. İndi kütün götürən olsa yəqin ki... Əlbazarı güçlərdirsə. Vallahi ördəklər, qazlar var. 25 manat ördəklərdir. Burada da hind quşlarıdır. Sayf eləmirəmizə. Burada da dovşanlar var. Sabunçu bazardır. Hazır toyuqlardır və yumurta verən toyuqlar. 8 manatda, hamısı 8 manatdandır. Bayanı görünür, indi gün olduğuna biraz yaxşı düşmür. 8 manata, hamısı hazır toyuqlardır. Ardı ördəklər var. 8 manata, burada da var lal ördəklər. Cücələr var. Brahma cücələri də var. Sabunçu bazarı. Topşanlar. Qılqovur balası. Hint quşu. Normal ördəklər var. Burada da bir dənə düşməyin. Çox gözəl heyratdır. Neçədir qaç bunlar? 150 manat. Qəşək xoruzdur. Bax, yaşlı dər xoruzdur. 150 manat. Sağ ol, qaç. Ördəklər var yenə burada. Xoruzlar var. Lal ördəklər var. Daha neçədir bunlar? Neçədir daha bir dənəsə? 20 manata. Lal ördəklər. Hər ayına görə dəyişir qiymətləri. Hazır yumurtayan toyuqlar. Neçə idi qədər? 10 manata. Elikler de 5'e 8 manat. 5'e 8 manat. Sabunçu bazarında. Maraqlanan olursa buyursun. Şıbancı adı qala bunlar. Neçə idi bunlar? 8 manat. 8 manat biraz 4-5 aylık. Bu da yumurtayan toyuqdur. Burada da var. Şıbancalar da. Sağ ol, Allah pazar olsun. Gümüşü Sibiraylı. Daha bunlar gümüşü Sibiraylardır lan. Gümüşü Sibiraylı. Ne şeydi cütü? 50 manat. 40 manat. Cütü 50 manat. 40 manat. Keçən il bunların cütü 110 manat, 120 manat idi. Bu qiymətlər çox yenibdir. Burada da çəşirlər də var. Neçə yerdir bunlar? 50 manat. Pompon toyuqlar var. Pomponlar deyilir. Bir dənə də yaxın toqoruz var. Cücələr var. Brahma cücələri. Brahma toqoruzu var burada. Burada Brahma cücələri var. Qıldırçınlar var, kala qıldırçınlar. Qıldırçınlar ne ki? 2 yanmalı. 80 kəfi. 80 kəfi. Pompon toyuq var bir dənə.
Haydi xoruzlar, bramalar. Neçəlidir bramalar? Bramalar 5 manatlar. Yaxşı xəbərdir, ayağı var. Bazar olsun adı. Bıldırsınlar. Daha qiyməti neçədir bundan? 1 manat 50 qəpi. Normal qiyməti. 5 manat. Yaponkalar bax balacadırlar. Yəni göründüklərindən də balacadır. Bunların cütü neçədir? Ay qardaş. Qardaş göründü. Normal kənd xoruzları. Japon kokoruzu. Japon kokoruzu. Ördəklər var. Heyratı. Baş neçədir bu heyrat? 20 manat. 20 manat. Bu normal çan cücələri. 2 aylıq. 2 aylıq olar bunlar. 2 aylıq. Neçədir bunlar? 2 aylıq. 2 manat 50 qəpik. Çox sərfəlidir. Bunlar nədir? Hinduşka balası? Yox. Firan. Firan. Firan səbəbi Firan. Bunlar neçədir? 6 manat. 6 manat. Sağ ol, Allah bazar versin. Sağ ol. Normal çant beçələri. Dayı bunlar neçədir? 3 manat 50 qəpi. Çox normal qiymətdir. Bak, burada ondan biraz böyüklər var. Güzel. Hinduşka var bir tane. Qazlar 40 manata deyir bir tanesin. Normal qazlar da ama baxadı biraz. Heyratı xoruzu. Neçəli qal bunlar? 30 manat heyratı xoruzu. Normaldir. Brahma xoruzu. Neçədir qışma? 70 manat. Xərəsi ilə bir yerdə. Xərəsi ilə bir yerdə. 70 manat. Allah bazar versin. Normal çant xoruzu. Neçədir daha bunlar? 9 manat, 7 manat. Normaldir. Yaxşı qiymət. Bunda kilo olsun, 5 manatdır. Bu xoruzlar dayın xoruzlar. Dayı neçəyə deyiriz? 9 manat. 9 manat, 10 manat. Bax, sabunçu bazarında olur dayı. Kim istəsə gəlib maraqlana bilər. Vallahi ördək balaları. Neçəyə deyirdik bunlar? 3 manata, 2 manata. Balacalar 2 manata. Bu ördəkləndi. Bunlar nə cücəsidir? Bunlar astrolog, Türkiyə. Hə, astrolog. Aha. Hə, qara cücələr. Bəli. Hə, qara cücələr. Neçədir bunlar? Bunlar, bax belə yəni, ayaqlar qara, dimdik qara. Hə, qara, hər bir zamanlar, bir zamanlar. Aha. Bunlar 4 manatdır. 4 manat. Bəli. Normal. Bunlar da var. Bax, biraz da böyükləri var. Ay parlar var, gün parlar var. Bunlar ondan biraz böyükdür. Bəli, bəli. Yapon kokoruzu. Neçədir qalış bunlar? Qiymətini soruşur bunu. 10 manat. Bir dənəsi 10 manat. O sağlam xoruzlardır. Bilinir ki. Qalıcı qalıcı. 14 manat, 13 manat. Bu qədər, sabunçu bazarından bu qədər. Hər qiymətə toyuq, cücə tapmaq olar. Bu qədər. Sağ olun dostlar. Abunə olmayanlar abunə olsunlar. Sağ olun.